Əziz və dəyərli müştərimiz, hal-hazırda Balaxandayıq. Köhnə müştərimizdir. Pastayın özünə, qohum əqrəbəsinə nə lazım oldu, bizi çağırır. Biz quraşdırırıq kanalları. İnternet burdadır, ideal işləyir. Bir qram donma eləşmədi. Bunun üçün qəşəng belə bir proqram qurdum. Azərbaycan, Azərbaycandan sonra məsəl üçün türk, türkdən sonra rus, sonra sportlar, bax tümə qoyuram. Belə də bölə bilirəm. Qoydum, bax düşürəm aşağı. Elə bil ki, kabel TV kimi yığılıb da. Antenaya, crossnaya ehtiyac yoxdur. Tək evin Wi-Fi ilə işləyir. Bir illik yazılır, illik yazılır. Kanallara tam nəzarət operatoru var bizdə. ITşnik var da, yəni bizdə. Kanallara niyə nəzarət edir? Ona görə ki, bizdə bir müştəri deyil də, şəbəkədir. Özü siqnaldan nəzarət eləyir. Bax bu şəkildə ardıcılla yığılıb görürsən, hamısı ardıcılla. İstənilən kanalı da üstündən vuran kimi sırazı açır. Ona görə ki, internetləri yaxşıdır. Qurdum, antena krosuna ehtiyac olmadan tək Wi-Fi-nə baxacaq. Xeyirli olsun. Sağ olsun. İdeal şəkildə yığdım. Televizora bax bu şəkildə. Bir yaşlı insanlar da işlədə bilər. Çox rahatdır.